Təşəbbüsümüzlə ayrılıq tədbiri keçirmişik. Tədbirə müəllimi biz qonaq çağırmışıq. Ev sahibindən mən etmişəm. Mən gətirmişəm, müəllimi çağırmışıq tədbir başlamağa 1 saat qalmış ki, müəllim hazırlaşın, biz sizi bu tədbirdə görmək istəyirik. Valideynlər öz aramızda, öz şəxsi büdcəmizdən müəyyən miqdarda çox da bahalı olmayan zinət əşyası almışıq. Yəni bunun da onu heç bir müəllimin nə deməyib ki, mənə hədiyyə alın, nə mənə hədiyyə verin. Valideynlər olaraq öz aramızda hər bir şeydə orada tədbir elədik, uşaqlara geyimi də orada elədik. Yəni heç birindən müəllimənin xəbəri yox idi. Bu qədər bilməzdik ki, restoranların birində getdik, orada elədik hər bir şeyi. Bəs müəllimə üçün nə hədiyyə elədiniz? Müəllimə üçün zinət əşyası elədik. Söz gedən zinət əşyasının dəyəri nə qədər idi? 200 manat, 250 manat, elə böyük bir miqdarda olan bir şey deyil. Adı çəkilən müəllim də iddialara cavab verib. O da öz növbəsində valideynlərin bu addımından son anda xəbər olduğunu bildirib. Məni evdən gətirib apardılar ki, mənim balalarımı xoş gündə iştirak eləməyinizi xahiş edirəm. Mən də onların sözünü qırmadım, getdim və orada da hədiyyə təqdim olundu. Təşəkkür kimi hədiyyə aldılar. Mən də onu əgər orada götürməsəydim, versəydim özlərinə, o da pis çıxardı. Valla mən onu yenə deyirəm, bir şey kimi götürmədim. Yəni mən onu valideynlərə hörmətsizlik kimi onu qaytarmaq da istəyəməzdim də. Ancaq belə həddə çatdığını bilsəydim, vallah bu işi götürməzdim. Məsələ ilə bağlı Qazax-Tovuz Regional Təhsil İdarəsindən bildirilib ki, sözügedən video qeyri-iş günündə 24 may tarixində məktəbdən kənar ərazidə çəkilib. Həmçinin müvafiq təlimatlara əsasən müəllimələrə hər hansı qiymətli hədiyyə, maddi və ya qeyri-maddi nemətlərin və s. verilməsi yol verilməz hesab olunur. Müəllim əməyinə təşəkkür və dəyərin göstərilməsi mənəvi təşəkkür, əməkdaşlıq və hörmət çərçivəsində olmalıdır deyə qeyd edilib. O da bildirilib ki, etik davranış qaydalarını pozduğuna görə müəllimə töhmət verilib. Cümşüd Məmmədov, Şəbnəm Qurbansoy, Xəzər Xəbər.